Əgər buradan biz Amerikaya gediriksə, oradan uğurla qayıtmalıyıq. Dedim, ilk üçlükdə komandamız yer almalıdır. O komandalarda kimlər iştirak edir, o birisi qrupda da Amerikadır, Yaponiyadır, Gürcistandır. Bunlar yetərincə dünyada tanınmış güləkçilərdir, komandadır. Oranın məktəbini bilirsiniz, güclü məktəbləri var. Bizim qrupda da mübarizə aparan Kuba məktəbidir, Qazaxıstandır. Biz gedib oradan uğursuz qayıtmalıyıq. Bir çəki bütün məsələlərin taliyyini həll edə bilər. Çünki orada əgər hesab 5-5 olursa, xallara baxılır. Yəni ona görə biz güclü komanda ilə gedirik və mənə elə gəlir ki, bundan sonra da bəzi çəki dərəcələrimizdə, yuxarı çəkilərdə yəqin ki, o çəkilərə də baxılacaq. Əgər bərpa prosesi keçməsə, Şərif Şərifov ona qədər, Avropa çempionatına qədər zədə sağalmasa, onu da yoxlanmaq şansı var Avropa çempionatında. Zəif rəqib yoxdur. Dünyanın deyiləri, rəqibi saymamazlığın ucundan məqlubiyyətlə üzləşə bilərsən. Biz hədəfimiz odur ki, gedib orada nəticə verməliyik. Bilirsiniz, bayaq var, mən uşaqlara da dedim, yadınıza gəlir ki, 2016-cı ildə bu aprel hadisələri, aprel döyüşləri baş verdi. Bak, gedirik biz orada da nəticə qalıb. Bütün nəticələrimizi biz bu şəhidlərimizə, qazilərimizə, veteranlarımıza çalışacağıq. Həsr eləyək, ilk üçlükdə yer tutmaqdır. Amerikada, okeanın o tayında bayrağımızı qaldırıb, inşallah doğru nəticə ilə qayıtmaq. Dünya kubokunda belə deyək də çıxış eləməyimiz nə qədər Avropa çempionatında yaxşı nəticələrə mane ola bilər? Hesablasaq ki, onların arasında belə deyək də bir 4 həftə vaxt var. Bəli, yetərincə bizim, yəni o vaxtımız var bərpa proseslərinə də. Kifayət edir ki, 5 gün, 1 həftə biz bərpa proseslərini gedəndən sonra qayıdarıq. Yəni yadınıza gəlir, mən sizin nəzərinizə çatdırım, 2009-cu ildə biz İranda Dünya Kubokunun qalib olduq və 2 həftədən sonra komandamız Avropa çempionatında çıxış elədi Vilnusda. Orada da nəticələrimiz məlumdur. Yəni yetərincə vaxt var, heç vaxtda döyüşdən qorxmaq lazımdır. Əgər orada 1 həftə, 5 gün, 10 gün vaxt olsa, yenə bəli, fikirləşmək olar. Və həmin çəki dərəcələrində də kimlər var? 57 kiloqramda da, 65 kiloqramda da və 97 kiloqramda nəzərdə tutmuşuq ki, idmançının iştirakı. O idmançıların da yetərincə orada istirahət eləməyə, məşq proseslərini davam eləməyə vaxtımız var. İmtina deyəndə ki, bilirsiniz ki, İran komandası, birinci İran komandasında orada Federasiyanın prezidenti istefa verdi. Məlum məsələlərə görə artıq bu komanda yarışlarda iştirak eləmədi. Özlərinə daxili onlarda problemlərə görə. Rusiya yığma komandasında da viza problemləri yarandı, yəni ona görə. Yəni bilirsiniz, dünyada bütün komandaları saymaq lazımdır. Bütün komandalar güclü komandalardır. İndi bizim qrupumuzda mübarizə aparan Kuba yığma komandası, bilirsiniz ki, Kuba məktəbi dünyada ən sözünü demiş güləş məktəblərindəndir. Qazaxıstan yığma komandasıdır, o da həmçinin. İndi orada qalıb Amerika Federasiyasının saytında biz izlədik, bizim beynəlxalq əlaqələr şöbəsi də onunla əlaqə saxladılar. Dedilər ki, Hindistan və Manqolustan yığma komandaları dəvət alıbdılar. İndi görək, yəni o baş tutsa onların gəlməsi, hansısa ikisindən biri bizim qrupda mübarizə aparacaq. Ancaq bizim qrupda da mübarizə aparan hədəf odur ki, yəni əsas o iki komandanı məğlub edəyik və üçüncü komanda kim olsa finalda mübarizə aparır. Bəzi çəkilərdə iki bəzilərlə bir güləşçi olurlar. Sizə də ehtimalı nəzərə alıb hər çəkilə olmaz mı? Yəni bilirsiniz, bugünkü günü əsas bilirsiniz ki, hədəfimiz o çəkilər ki var. Bəzi çəkilərimiz həm 57, 65 və 97 kiloqramda bilirsiniz, qarşıda bizi Avropa çempionatı da gəlir. Hər güləşçini orada bir görüşdə yoxlamaq fikrimiz var və o güləşçilər indi hər çəkidə də 2 nəfər heyətlə iştirak eləməyin də elə bir yəni məna gözəl. 70 kiloqramda sürpriz az görürük, Coşkun Əzimov. Yəni bu gənc yəni güləşçilər. Yox, bilirsiniz, o artıq Coşkun Əzimov bir neçə turnirlərdə bizi yoxladı. Artıq o turnirlərdə nəticələr verdi və artıq vaxtını bildiyi üçün bu yarışlarda da onu artıq vaxtı onu yoxlamağımız lazımdır. İndi qarşıda Avropa çempionatı var. İndi bizim iki güləşçimiz ciddi zədə alıbdır. Şərif Şərifovla Murtuz Müslümov. Yəni onlara artıq cədələrini bərpa edirlər və əgər cədə bərpa olunmasa, həmin burada çıxış edən 70 kiloqramda ola bilsin ki, ona qədər də Toğrul Əsgərovun da yəni cədəsi
istəyirəm. Cəzası bitəcək, başa çatacaq. Yəni ola bilər ki, Avropa çempionatında ola bilər. Çindən çıxıb. Yox, Hacı artıq 65 kq-da mübarizə aparır. Axırıncı turnirlərdə də o 65 kq-da mübarizə apardı. Yəni burada bütün güləkçilər hamısı öz şəkillərində mübarizə. Firdosman Toğul da qayıdır. Elə çıxır ki, ölkənin iki ən titullu və güclü sərbəst güləşçisi bir çəkidə olacaq. O çək dərəcəsi də Olimpiya çək dərəcəsi. O necə olacaq? Yox, Toğul Əsgərov 65 kq-da mübarizə aparmayacaq. Hələlik o 70 kq-da biz onu yoxlamaq istəyirik. Yəni onun Avropa çempionatında yəni güləşməsi tam bəlli deyil. Çünki onu biz yoxlamalıyıq. Bu da hal-hazırda formada deyil. Onun formaya baxacaq. Bax, mən qeyd elədim, yəni Murtuz Müslümov ölkə çempionu. O zədəlidir. O turnirlərdə də, Kiyev turnirindən də yoxladıq onu. Yəni Əzimov Coşqunu, yəni o Dünya Kubokunda yoxlamağımızın məqsədi var ki, görüşləri necə keçiriləcək də. Yaxşı olmasa, o halda artıq Toğrulun da haradasa güləşmə şansını dəyərləndirə bilər. O da hazırlığına baxacaq. Ölkə çempionatının finalında yəni Murad Süleymanov güləşmişdi Toğrulda və o Cəbrəlin əvəzləyici gözünə baxırdı. Amma indi bax hazırda gözümüzə dəymədi. Yəni nəsə bir intizam problemi yoxsa zədə? Bilirsiniz, bütün birinci növbədə hər zaman mən demişəm onu, idmançının nizam intizam qaydalarına riayət eləməyən idmançı yığma komandada yer almamalıdır. Yəni o əgər özünün istəyi yoxdursa o mübarizə aparmağa biz onu məcbur eləyə bilməliyik. İkinci bir tərəfdən də o bu yaxınlarda ailə həyatı qurdu və onunla əlaqədar artıq o da tam formada deyil və o çəkidə güləşməsi də artıq 79 kq-da güləşməsi də yəni sual altındadır. Çəkisi də onun artıq 85-86 kq çəkisi var. Yəqin ki, o 23 yaşların Dünya Avropa çempionatında o 86 kq-da çıxış edir.